Bismillahirrahmanirrahim. Ramazan ayının güzel əməlləri vardı. Oruçdan əlavə ki, qiraat-ı Qur'an böyük bir savaf vardı. Müxtəlif dualar gəlibdi. O dualardan birisi ibarətdi. Hər gün Ramazan ayının hər bir gününə aid olan və münasib dualardı. Birinci gündən başlamay ta axır günün kimin hər günün bir xas duası vardı. İnşallah ömrü olsa bu duaları hətmən oxuyaq və mənasını başa düşüb Allahdan istəyək. İmamlarımız özür ki, biz istəyiblər Allahdan Ramazan ayında hər gündə. Birinci günün duası bu cürdür. Buyuruyor, Allahümme cəl siyami fihi siyamə saimin. Pərvərdigara mənim orucumu bu gündə oruç tutanların orucundan qərar ver. Bəs məlum olay ki, hər kəs oruç tutay, mümkündür, saim oruç tutan sanılmıyor Allah. Dərqahında. O da deyir, mənim orucumu o oruçlardan, yəni qəbul oruçlardan hesab elə. Və qiyami fihi qiyaməl qaimin. Mənim qiyamimi, ibadətimi, namaz qılmağımı o qaim insanlar. Onlar ki, sənin yolunda ibadətə məşğuldular, onların qiyamindən qərar ver. Və nəbbihni fihi ənnəvmətəl qafilin. Bu gündə məni qafil insanların yuxusu necə ağır olar? O yuxudan məni oyat. Və həbli cürmi fihi ya ilahəl aləmin. Pərvərdigara bütün mənim cürmlərimi, mənim günahlarımı, ey aləmin, bütün varlığın ilahi məbudi, bütün mənim cürmlərimi mənə bağışla və əfu ənni. Bütün günahlarımdan keç, əff elə məni, ya afiyən ənil mücrimin. Ey o pərvərdigari ki, sənin sifətlərindən budur ki, mücrimlərdən göz örtərsən. Günah eləyən insanlardan keçərsən, bağışlarsan, öz məğfirəti ilə, öz əffü ilə, əfov bir Allahsan, pərvərdigara, necə ki mücrimlərdən keçirsən, məndən də əff elə və mənim bütün günahlarımı bu gündə bağışla. Vəssalamu aleykum və rəhmətullah.